Türkiyədə yaşayan Azərbaycanlı iş adamı Mübariz Mənsimov əməkdar artist Firuzə İbadova ilə fotosunu yayımlayıb. Milli Az Axşamaza istinadən bildirir ki, biznesmen müğənninin onu ziyarətə gəldiyini bildirib. Görkəmli sənətkar Şövkət Ələkbərovanın ilk tələbəsi Firuzə İbadova qonağım olub. Firuzə xanım əsl kişi xasiyyətli insandır. Həbsdə olduğu müddətdə Firuzə xanım məni yalnız buraxmadı. Dəstək olmaq üçün bilet alıb İstanbula gəldi. Saxlandığım həbsxananın qarşısında saxta iğamlarla həbsimə etiraz səsini ucaltdı. Firuzə xanım mənimlə bağlı bütün məhkəmə proseslərində iştirak edib. Belə mərd, sədaqətli insandır Firuzə xanım. Gözəl və mərd Azərbaycan xanımı.